3 sot yarım torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Evin fasadı ağlay daşlarla üzlənib. Dörd bir tərəfinə də keçid mümkündür. Həyətdə besetkası, manqalı, sanitar qovşağı da var. Həyət qapısı jalüz qapıdır. Yerləşmə yeri Zabrat qəsəbəsidir. Seyid marketə və Zabrat 2 stansiyasına çox yaxın məsafədədir. Daxil olaq evə və daxil olduq evə. Bura evin dəhlizi, tavan hündürlüyü 320-dir. Sol tərəfdə qonaq otağı yerləşir. 4,50-nin 8-ə inşa olunub qonaq otağı. Və sağ tərəfdə mətbəx yerləşir. Yeri istipoldur. 4-ün 6-ya inşa olunub mətbəxi. Ev mərkəzi yola çox yaxın məsafədədir. Hamam və sanitar qovşaq ayrı-ayrılıqda. Dəhlizin sonunda solda da bir otaq. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Solda bir otaq və daxilində də hamam və sanitar qovşağı. Bu qapıdan da eyvana çıxış var. İkinci otaq və üçüncü otaq. Evin qiyməti 250 min manat. 3 sot yarımda 5 otaqdan ibarətdir. Fasadı ağlaydır. Monolit betondur.